Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sosial şəbəkə hesablarında 8 mart Beynəlxalq Qadınlar Günü ilə bağlı paylaşım edib. Ölkə başçısı bugün həm də Azərbaycan xanımlarına təbrik ünvanlayıb. Mən torpaqlarımızın müdafiəsi və işğaldan azad olunması zamanı canlarından keçmiş igid övladlarımızın xatirəsini bir daha dərin ehtiramla yad edir, şəhid analarına və xanımlarına, xalq üçün layiqli övladlar böyüdən əsgər analarına xoş arzularımı yetirirəm, deyə ölkə başçısı təbrikində bildirib.